Ölkəyə ithal olunan qida məhsullarının əvvəlcə sənədləri yoxlanılır. Sənədlər qaydasında olduğu halda keyfiyyət və təhlükəsizlik tələblərinə uyğunluğu müəyyənləşdirmək məqsədi ilə məhsullardan nümunələr götürülür və laboratoriyalara göndərilir. Məhsullar ilk mərhələdə qeydiyyata alınır, kodlaşdırılır, daha sonra isə çeşidlənir və bundan sonra isə məhsullar müvafiq laboratoriyalara yönləndirilir. Nümunə qəbul ediləndən sonra məxfiliyin qorunması məqsədi ilə qablaşmanın üzərinə barkod vurulur. Burada məhsula aid məlumatlar qeyd olunur. İdxal olunan məhsullar qeydiyyata alındıqdan sonra onların keyfiyyət və təhlükəsizlik göstəriciləri üzrə müəyyən laborator müayinələr həyata keçirilir. İstehlak olunan qida məhsulları insanın gündəlik qidalı maddələrə və enerjiyə olan fizioloji tələbatını təmin etməlidir. Orqanoliptik xüsusiyyətləri və fiziki kimyəvi göstəriciləri də normativ texniki sənədlərin tələblərinə uyğun olmalıdır. Bu baxımdan bizim laboratoriyamızda qida məhsullarını təhlükəsizlik və keyfiyyət göstəriciləri üzrə laborator müayinələr həyata keçirilir. Laborator analizlərin nəticəsi müsbət olduğu halda həmin məhsulların dövrəyə buraxılmasına icazə və sertifikatlar verilir. Nümunələr tələblərə uyğun gəlmədikdə isə həmin məhsulların ölkə hüdudundan çıxarılması, ölkə hüdudlarından çıxarılması və ya məhv edilməsi, utilizasiyası barədə müvafiq qərarlar çıxarılır və tərəfimizdən icra olunur. İdxalda hər hansı bir uyğunsuzluq aşkar edilirsə, bu beynəlxalq normalara uyğun olaraq həmin dövlətləri müvafiq qurumlarına agentlik tərəfindən aşkar edilmiş uyğunsuzluqlarla əlaqədar bildirişlər göndərilir ki, həmin uyğunsuzluqlar aidiyyəti dövlətlərin müvafiq qurumları tərəfindən araşdırılsın və nəticələri bizə bildirilsin. Bu il yanvarın 1-dən qüvvəyə minən qida təhlükəsizliyi haqqında qanuna əsasən, yüksək risk qrupuna daxil olan məhsulların istehsalçıları və onu ölkəmizə ithal edən şirkətlər Azərbaycanda qeydiyyata alınmalıdır. Xaricdəki qida obyektlərinə məhsul ithalına yalnız obyekt təsdiqlənəndən sonra icazə verilir. Vüsal Arifsoy, Ruslan Abbas, Bağır Kərimov, Mümtaz Xəlilzadə, ATV Xəbər.